Hoş gördüyünüz izleyiciler, Kanal 3 Efirində Açıq Söz proqramının növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün Kanal 3 studiyasından sizə Açıq Söz proqramını təqdim edirik və nəzərinizi çatdırıram ki, postsovet məkanındakı son durumu dəyərləndirəcəyik. Rusiyada nələr baş verir? Belarus prezidenti ilə bağlı tətbiq olunan təcrid sanksiyalarının sonu hara doğru gedir? Bu prosesdə Azərbaycanın yeri necə görünür? Bütün bu suallara politoloq Xaqani Cəfərli ilə təxminən 45 dəqiqə ərzində cavab tapmağa çalışacaq. Bizimlə olun, bizdən ayrılmayın. Xoş gördük Xaqani bəy. Sizi Kanal 3 studiyasına görməyə şadıq. Xoş gördük. Mən də sizi və Kanal 3 televiziyasının izləyicilərini salamlayıram və izləyicilərimizi aktiv olmağa, verilişi bəyənməyə və üzv olduğu sosial şəbəkələrdə paylaşmağa dəvət edirəm. Çox təşəkkür edirik. Siz hər zaman sosial şəbəkəyə və o cümlədən bizim kanala hər zaman dəstək olmuşsunuz. Buna görə sizə təşəkkür edirəm. Bu, hər halda bir vətəndaş borcudur. Azərbaycanı demokratik, azad görmək istəyiriksə, onun mediyası da azad olmalıdır. Azad medianı da yaşatmaq həm də biz vətəndaşların, yəni hər bir sıra vətəndaşın borcudur. Əlbəttə ki, o cəmiyyətdə yaşamağı istəyirlər. Xaqani bəy, bugünkü verilişin mövzusu ilə bağlı elan etdim izləyicilərimizə də. Ümumiyyətlə, postsovet məkanındakı son günlər baş verən olaylara bir ötəri nəzər salaq, bir ekskursiya edək. Sonra bu Lukaşenko ilə bağlı sanki durum daha da daralır. Onun üçün o fəaliyyət imkanları məhdudlaşır, təcrid prosesi izləməkdir ona qarşı. Çox ciddi sanksiyalarla üzləşib. Artıq dünya bir mənalı şəkildə Lukaşenkonu diktator kimi qəbul etməyə başlayıb. Xüsusilə Kanevskayanın Amerika Birləşmiş Ştatlarının yeni prezidenti ilə görüşü bu bir mənalı şəkildə dünyada belə qəbul olundu ki, artıq legitim olmayan hakimiyyətlərlə Amerika Birləşmiş Ştatları çalışmayacaq. Təbii ki, azad seçkisi olmayan bizlər üçün də bu mesajların önəmi böyükdür. Öncə Postsovet məkanındakı durumu sizdən eşidək, sonra detallara keçərik. Buyurun, Xaqani bəy. Rüfət bəy, bildiyiniz kimi postsovet məkanını təxminən 3 qismə bölmək olardı. Şərt olaraq belə bölə bilərdik ki, var burada azad ölkələr, var burada qismən azad ölkələr, bir də var avtoritar ölkələr. Bilirsiniz ki, keçmiş Baltikyan Respublikalar, yəni Latviya, Litva, Estoniya azad ölkələr kateqoriyasına daxildir. Gürcüstan, Ukrayna, Moldova, Ermənistan isə qismən azad ölkələr hesab olunur. Belarusiya, Rusiya, Azərbaycan və Orta Asiya Respublikaları bunlar avtoritar ölkələr hesab olunurlar. Bu kateqoriyaya daxildirlər. Azad ölkələrin istiqaməti də inkişaf yolu da məlumdur. Ancaq qismən azad ölkələrdə və avtoritar ölkələrdə isə bu qeyri-müəyyənlik var. Qeyri-müəyyənlikdə, cəmiyyətdə mübarizəni tətikləyən əsas əlamətlərdən biridir, əsas funksiyalardan biridir. Nə baş verir? Qismən azad ölkələrdə tam azad ölkəyə çevrilmə istiqamətində bir proses gedir. Biz bunu Moldovada da görürük, Gürcüstanda da görürük, Ukraynada da görürük cəmiyyət. Qismən azad ölkədən tam azad ölkəyə keçid olunduğunda mübarizə aparır. Digər ölkələrdə isə, məsəl üçün, Belarusda avtoritar rejimi mövcud oldu, Belarusda isə demokratiya uğrunda, azadlıqla uğrunda mübarizə gedir. Bu, azad ölkəyə birdən-birə çevrilmək mümkün olmadığı üçün də, təbii ki, orada da öncə avtoritar ölkədən qismən azad ölkəyə keçid baş verməlidir ki, sonra da digər azadlıqların təminatı mümkün olsun. Burada cəmiyyətlərin potensialları fərqlidir. Məsəl üçün, qismən azad ölkə hesab olunan Ermənistanda aydın görürsənir ki, cəmiyyətin gücü, potensialı çatmır ki, tam azad ölkəyə çevrilmə olunan mübarizə aparsın. Burada təbii ki, Azərbaycan, Ermənistan
arasında münaqişənin də təsirləri var, Qarabağ məsələsində təsirləri var. Amma bütövlükdə Ermənistan cəmiyyətinin tam azad ölkəyə çevrilmək üçün potensialın yetmədiyi görsənir. Ancaq biz Moldova'da bunu tam əksinə gördük. Moldova'da münaqişəli bölgə, separatçı ərazilər olmasına baxmayaraq, Moldova cəmiyyətinin özündə güc tapıb, ölkənin tamamilə demokratikləşməsi, azad ölkəyə çevrilməsi uğrunda ciddi bir mübarizə aparır və müəyyən nailiyyətləri də var. Bilirsiniz ki, orada tam demokratik hesab oluna biləcək prezident və parlament seçkiləri keçirilib. Bu seçkilərin yekununda qərb yönümlü qüvvələr həm prezident hakimiyyətinə, həm də qanunverici hakimiyyətə nəzarəti ələ keçiriblər və bu da təbii ki, Moldovada demokratik proseslərin daha da sürətlənməsinə təkan verəcək. Gürcüstanda bu istiqamətdə ciddi bir proses gedir. Təəssüf ki, Azərbaycanla bağlı bunu demək mümkün deyil. Rusiyada da avtoritarizm daha da kəskin xarakteri alır. Qeyd etdiyiniz Belorusiya ilə bağlı isə, Belorusiyada hakimiyyət tamamilə təzrid olma prosesinə başlayıb və təzrid olunan hakimiyyət, avtoritar hakimiyyət artıq sərt represiyalara və belə deyək ki, terrora keçib. Ona görə də təsadüf deyil ki, Lukaşenkonu artıq diktator kimi deyil, terrorist kimi, terrorçu kimi qiymətləndirirlər. İstər qərb mətbuatında, istərsə də Rusiyanın azad mətbuatında. Əslində, Lukaşenkonun o dinc aksiyacılara qarşı əlində avtomatisi oğlunu da o işə cəlbəmiş. O addımı ölkədə açıq-aşıqar dövlət terrorizminin olduğunu anlardır. Elə deyil mi? Bu terrorçu demək ona haqsızlıq deyil. Tamamilə doğrudur. Bir neçə addım ilə, bir neçə hərəkət ilə Lukaşenko artıq terrorçu olduğunu təsdiqləyib. İstər xalqın üzərinə əli silahlı, xalqın qarşısına əli silahlı çıxdığı anı xatırlasaq, istər Belarus üzərindən Vilniusa uçan təyyarənin yerə məcburən endirilməsini nəzər alsaq, istərsə də son bir ildə 45 min insanın həbs və işgəncələrdən keçməsini nəzər alsaq, Belarusda tam bir dövlət terrorunun həyata keçirildiyi aydın görsənək və bu terrorun da başında təbii ki, Aleksandr Lukaşenko dayanır. Təəssüf ki, bizim soydaşlarımız arasında bəziləri var ki, onu Azərbaycanın dostu zatı kimi qələmə verirlər. Hələ onu soruşmaq istəyirdim sizdən. Dünya Lukaşenkoya münasibəti bəlli. Azərbaycan da aşağı-yuxarı son zamanlar Kremlə bir kafa tutan durumunda. Birdən-birə Azərbaycanın dostu mükafatı verir. Siz bununla bağlı bir etiraz postu da paylaşmışdınız. Azərbaycanın dostu nə deməkdir? Lukaşenko niyə Azərbaycanın dostu? Lukaşenkonun dostu olan Azərbaycanı dünya qəbul edərmi gerçəkdən? Yəni, bu suala cavab tapmaq lazımdır. Çox doğru buyurursunuz, Rüfət bəy. Bilirsiniz ki, dünya ictimaiyyətinin, beynəlxalq ictimaiyyətinin formalaşılmasında medianın çox böyük rolu var. Lukaşenko bütün qərb mətbuatında, son günlər isə Rusiya mətbuatında terrorçu kimi təqdim olunur. Dövlət terrorunu həyata keçirən bir şəxs kimi təqdim olunur və gerçəklik də bundan ibarətdir. İndi Azərbaycanda bir şəxs durur və gedir, Lukaşenkonu Azərbaycanın dostu elan edir, ona hər hansısa bir ödül verir. İstənilən bir şəxs, istənilən bir şəxslə şəxsi dostluq münasibətləri saxlaya bilər. Ancaq bilirsiniz ki, Azərbaycanda çox az sayda şəxslər var ki, onlara dövlətin, xalqın adından danışmaq hüququ verilir. Heç kəs Azərbaycan xalqının adından danışmaq, kimsə Azərbaycan xalqının dostu elan etmək hüququna malik deyil. Təəssüf edirəm ki, Azərbaycanda hakimiyyət yönlü mediyada həmin olay bir ciddi hadisə kimi ictimailəyə təqdim elədi və bunun bir qədər belə deyək ki, likitimləşməsinə səbəb oldu. Mən belə hallara təəssüf edirəm ki, Azərbaycanda insanların çoxu yazdığının da, dediyinin də məsuliyyətini anlamır ki, bununla Azərbaycan cəmiyyətinin, Azərbaycan dövlətinin, Azərbaycan xalqının üzərinə bir kölgə salır. Çünki dünya gözü qapalı bir orqanizm deyil. Dünya hər şeyi çox ciddi şəkildə izləyir. Biz bəzən bizə elə gəlir ki, nə etdiyimizi, nə danışdığımızı heç kəs izləmir. Ancaq təbii ki, bunlar hamısı izlənilir və beynəlxalq ictimailəyə çox ciddi təsir edir. Əgər biz ölkəmizin mənfi imicini yaratmaq istəyirsə, bu başqa bir məsələ. Ancaq beynəlxalq ictimailəyin Azərbaycanın haqlı davalarında Azərbaycana dəstək olmasını istəyirsə, belə məsələlərdə çox diqqətli olmalıyıq və şəxsi
fikirlərimizi, şəxsi mövqələrimizi dövlətin, xalqın maraqlarına qatmamalıyıq. Bunlar fərqli şeylərdir. İstənilən şəxsin, istənilən şəxsə münasibəti yaxşı ola bilər, pis ola bilər. Ancaq bunlar xalqlar arası, dövlət arası münasibətlərə aid deyil. Azərbaycan dövlətinin, Azərbaycan xalqının mövqeyi əsasən dövlət qurumları tərəfindən müəyyən edilir. Digər tərəfdən əsasən burada cəmiyyətdəki ictimai rəy müəyyən edilir. Məsəl üçün, bilirsiniz ki, Azərbaycan cəmiyyətində Türkiyəyə olan müsbət rəy bütün dünyada Azərbaycanın Türkiyənin bir yaxın dostu, müttəfiqi kimi qiymətləndirilməsinə imkan yaradır və həqiqət də bundan ibarətdir. Ancaq Azərbaycan ictimai rəyində İrana və yaxud Rusiya mənfi münasibəti isə bütövlükdə Azərbaycan xalqının həmin ölkələri mənfi münasibəti kimi qiymətləndirir. İndi biz Azərbaycan cəmiyyətində durub bir terrorçunu, bir diktatoru Azərbaycan xalqının dostu kimi qələmə verəndə təbii ki, bu çox yanlış anlaşılır və mən bu yanlış anlaşılmanın olmasını istəmədiyim üçün sizin də qeyd etdiyiniz kimi o etiraz statusunu yazdım ki, belə bir diktator, belə bir avtoritar adam Azərbaycan xalqının dostu ola bilməz. Çünki Azərbaycan xalqı şərqdə ilk demokratik cümhuriyyəti qurmuş xalq kimi dünya tarixinə düşüb. Dünya bizə bununla, buna görə hörmət edir. Bilirsiniz, böyük dövlətlərə bəzən böyük ordusuna, güclü iqtisadiyyatına görə əlaqələr qurulur, onlarla işbirliyi qurulur. Amma ölkələrə, xalqlara ona görə hörmət olunmur. Ona görə hörmət olunur ki, o xalqlar bəşəriyyətə qiymətli tövbələr veriblər. Azərbaycan xalqının şərqdə cümhuriyyəti qurması bəşəriyyətə verdiyi ən böyük tövbələrdən biridir və bilirsiniz ki, qərbdə bu çox yüksək qiymətləndirilir. Azərbaycan xalqının şərqin müstəsnə xalqlarından hesab olunur buna görə. İndi kimsə durub bu imicin, bu qiymətləndirmənin üzərinə kölgə salmağa haqqı yoxdur. Amma burada bir məsələ var. İndi biz Lukaşenkodan danışdıq, yenə o mövzuya dönəcəyik. Dünya bizi şərqdə ilk demokratik cümhuriyyətin yaradıcısı, əsasını qoyan xalq kimi qəbul edir. Dünya bizi Məhəmməd Əmin Rəsulzadə və silahdaşlarının ilk dəfə müsəlman şərqində ortaya çıxartdığı sivil bir dövləti quran xalq kimi qəbul edir. Biz Əlimərdan bəy Topçubaşının Paris Sülh Konferansındakı o möhtəşəm fəaliyyətini hər zaman qürurla qeyd edirik. 11 yanvar fatihləri mən hər zaman deyirəm. Və Wilsonla görüşləri, Clemenceau ilə görüşləri və s. və s. Yəni, boş əllə, hətta arxasında o cümhuriyyəti qoruya biləcək xalqın belə olmadığı zamanında, ordunun belə olmadığı, sərhədin belə olmadığı zamanında bizə 114 min kvadrat kilometr ərazini İrs qoyub gediblər ki, biz onun yalnız bugün 86 minlə, onun da müəyyən hissəsi indi ermənin, rusun işğalı altındadır. Biz gəlib dünyanın bizə o müsbət pəncərədən yanaşdığı nəsnəyə özümüz kölgə salmağa çalışırıq. Dövlət başçısı səviyyəsində belə cümhuriyyət qurucularımız hədəfə alır. Mən verilişimizin mövzusuna uyğun olmasa, hər halda söhbət ona gəldi, çatdı və mən bunu deməyə özümə borc bilirəm. Qayda Lukaşenkoya. Lukaşenkonun səhvindən öncə Bild, Almanyanın Bild qəzeti terrorçu adlandırmışdı ilk və bundan yanaşı bir sıra başqa mətbuat orqanlarında artıq terrorçu kimi hədəf alınır. Və çox maraqlıdır, siz bugünlər onun terrorçu kimi qeydə alındığı, artıq cəmiyyət təqdim olunduğu dönəmdə bir statistika təqdim etmişdi. İstəyərdim onu izləyicilərimizə siz də təqdim edəsiniz. İlk öncə bir məsələni də qeyd edim ki, biraz izləyicilər üçün tam aydın olsun. İlk olaraq Bild qəzeti Lukaşenkonu bir terrorçu kimi təqdim etsə də, bunun ardınca bir neçə sıra mətbuat orqanlarını, o cümlədən Rusiyanın Respublika saytında da Lukaşenkonun bir terrorçu olması ilə bağlı məqalələr dərc olunub və o məqalələrdə əsasən statistik məlumatlara əsasən dərc olunub. Yəni, kimisə şəxsi fikri olaraq deyil, statistikaya əsasən. Məsəl üçün, ötən ilin avqustun 9-unda keçirilən prezident seçkilərindən sonra Belarusda başlayan etiraz aksiyalarının zamanı 6 şəxs, ən azı 6 şəxs qətlə yetirilib. 45 minə yaxın şəxs saxlanılaraq müvəqqəti saxlanma təzirxanalarından keçirilib və onların böyük əksəriyyətinə orada qeyri-insani münasibət göstərilib, müəyyən zorakılıqlar, işgəncələr tətbiq olunub. Bundan başqa
çoxlu sayda cinayət işləri qaldırılıb ki, o cinayət işlərinin hələ bir çoxu belə deyək ki, məhkəmə prosesinə qədər aparılıb çıxarılmayıb, hələ hal-hazırda istintaq davam edir. İstintaq altında olan yüzlərlə insan mövcuddur. Digər tərəfdən bilirsiniz ki, Lukashenko heç kəsin tətbiq etmədiyi bir cinayəti tətbiq edir öz əhalisinə qarşı. Əleyhdarlarını ölkədən çıxarır və pasportunu əlindən alaraq onların ölkəyə dönüşünü mümkünsüz edir. Mən sizə özür istəyirəm, bir izləyicilərim üçün də maraqlı olsun. Eyni tendensiyanı nəinki müxaliflərlə, ölkəsindən çıxıb geriyə dönənlərə, dönmək istəyənlərə qarşı Türkmənistanda deyilir. Sanki eyni su içir bu diktatorlar. Bilirsiniz ki, Türkmənistan Sovet İttifaqının dağılmasından sonra ən avtoritar rejim hesab olunurdu. Orada hətta bugün də internetdə faktik olaraq mövcud deyil. Yəni, çox qısa, qapalı, belə deyək ki, lokal dairələrdə internet mövcuddur. İnternetin tam olmadığı bir ölkə varsa, post-sovet məkanda, o da Türkmənistandır. Təəssüf ki, digər Orta Asiyalarında müəyyən qədər bir müsbət hadisələr baş verdiyi halda biz bunu qardaş Türkmənistanda görə bilmədik. Məsəl üçün, Qazaxıstanda son bir neçə ildə, xüsusilə son iki ildə Özbəkistanda çox müsbət hadisələr baş verir. İstər iqtisadi azadlıqların, qismən siyasi azadlıqların təmin olması ilə bağlı Özbəkistanda çox ciddi bir proses gedir və Özbəkistanın yeni prezidenti, belə deyək ki, İslam Kərimovdan sonra hakimiyyətə gələn Mirzoyev çox ciddi bir fəaliyyəti var və onu alqışlamaq lazımdır. Xüsusilə Özbəkistanda iqtisadi azadlıqların təminatı ilə bağlı ciddi işlər görülür. Belə görsənir ki, Özbəkistan Qazaxıstanın yolu ilə gedərək ilk öncə iqtisadi azadlıqların təmin edilməsi ilə cəmiyyətin inkişafına nail olmaq, sonra isə inkişaf etmiş müəyyən qədər təminatlı cəmiyyətdə siyasi azadlıqların təminatı yoluna keçmək istəyirlər. Bu da bir, belə deyək ki, dünyada inkişaf modelidir. Məsəl üçün, bunu bir qayda olaraq Cənubi Koreya inkişaf modeli kimi təqdim olunur ki, Cənubi Koreya ilk öncə iqtisadi cəhətdən inkişaf etdi, sonra isə siyasi azadlıqların təminatı ilə bağlı məsələlər başladı. İndi artıq belə bir tendensiya da var da, tox xalqın siyasətə münasibəti ilə aç xalqın siyasətə münasibətinin fərqi var, elə deyil mi? Yəni, bu tendensiyadan da baxa bilərik. Yəni, yanaşma bundan ibarətdir ki, belə bir fəlsəfi fikir var ki, az xalqın demokratiyası ola bilməz. Az xalq demokratiya uğrunda mübarizə apara bilməz, demokratik cəmiyyət qura bilməz. Belə bir fəlsəfi yanaşma var. Bunun nə qədər gerçək olduğunu, həqiqətən nə qədər uyğun olduğunu demək bir qədər çətindir, bu mübahisəli məsələdir. Amma istər nə halda inkişaf etmiş cəmiyyətin demokratikləşməsi daha asandır. Çünki artıq inkişaf etmiş cəmiyyətdə belə deyək ki, yüksək bir ziyalı, intellektual təbəqə yaranır. Məsəl üçün, Qazaxıstanda 100 mindən artıq Avropa təhsili almış dünya ölkələrində, inkişaf etmiş ölkələrdə təhsil almış gənclik mövcuddur. Çox ciddi bir şəkildə informasiya texnologiyalar sahəsi inkişaf edir. Orada çox ciddi bir kadr potensialı formalaşır. Və artıq bu cəmiyyətdə demokratikləşməni qaçılmaz edir və ağırlı hadisələrin qarşısını alır. Ancaq, məsəl üçün, belə deyək ki, yoxsul bir ölkədə Qırğızistan niyə tam demokratikləşə bilmir? Baxmayaq ki, Qırğızistan post-sovet məkanında hakimiyyətlərin tez-tez dəyişdiyi ölkələrdən biridir. Bəli, bəli. Amma Qırğızistan cəmiyyətinin demokratikləşə bilməməsinin əsas məsələsi iqtisadi inkişafın olmamasıdır. İqtisadi gerilik, yoxsulluq cəmiyyətin demokratikləşməsinin qarşısını alır. Əgər Belarusiya üzərinə qayıtsaq, Belarusiyada son illər məhz həmin proses gedirdi. Cəmiyyətdə bir inkişaf, iqtisadi sahədə bir inkişaf qeydə alınırdı. Xüsusilə IT informasiya texnologiyalı sahəsində bir inkişaf qeydə alınırdı. Belə məlumatlar var idi ki, orada bu sahədə 100 mindən artıq mütəxəssis çalışır və belə deyək ki, onların orada, o sahədə orta aylıq, orta bir saatın əmək haqqısı 50 eurodan başlayır. Bu da kifayət qədər Belarusiya üçün də ümumiyyətlə dünyada da çox yüksək əmək haqqlarından sayılır və həmin təbəqə Belarusu ciddi şəkildə dəyişirdi.
Yəni Belarus iki yol ayrıcındaydı. Ya demokratlaşma idi, ya da ki hakimiyyət tamamilə ölkədə bir totalitar cəmiyyət tətbiq eləməli idi. Belarus hakimiyyəti ikinci yolu seçdi. Rusiyanın dəstəyi ilə ölkənin tamamilə totalitarlaşmasının yolunu seçdi. Bu saatlar oradan 10 minlərlə mütəxəssis ölkəni tərk edib, minlərlə mütəxəssis fəaliyyətini dayandırıb. Faktik olaraq Belarusda informasiya texnologiyaları sahəsi iflis vəziyyətindədir. Halbuki bir il əvvəl çox perspektifli bir sahə idi və Belarusun da məhz bu sahəyə görə inkişaf edəcəyini, normal bir cəmiyyətə çevriləcəyini təxmin etməyə imkan verirdi. Necə biz bunu tamamilə əksini görürük. Ancaq dünyada qeyd etdiyiniz kimi Belarusda baş verənlərə laqeyd qalmır. Bunun iki səbəbi var. Birincisi odur ki, Amerika Birləşmiş Ştatlarında hakimiyyət dəyişikliyi baş verdi və Trumpın yerinə gələn Joe Biden əsas şüarlarından biri ondan ibarətdir ki, Amerika bütün dünyada öz missiyasına, yəni demokratiya dəstək missiyasına sahib çıxıya. Bu, Joe Bidenin prezidentliyinin ilk günlərində beynəlxalq ictimaiyyətə verdiyi ilk mesajlardan biridir. Və bilirsiniz ki, Belarus müxalifətinin lideri faktik olaraq bir çox ölkələrin Belarusun rəsmi prezidenti kimi tanıdığı, ancaq bütün tərəqqibəhrvər dünyanın, qərb dünyasının Belarus xalqının yeganə legitim təmsilçisi kimi tanıdığı Svetlana xanım Tixanovskaya ilə Amerika Birləşmiş Ştatlarının dəvəti bir qədər qeyri-müəyyən idi. Qeyri-müəyyənlik nədən doğurdu? Yəni, dünya inanmırdı ki, dəvət olunan. Yəni, söhbət bundan gedir, elə? Ən yüksək səviyyədə Amerika Birləşmiş Ştatlarına dəvət olması, prezident səviyyəsində qəbul olması və sizinlə görüş mənim üçün şərəfdir deyə çox yüksək səviyyədə qəbul olunan. Bir qeyri-müəyyənlik var idi. Bu qeyri-müəyyənliyin əsas səbəblərindən biri o idi ki, belə fikirlər mövzudur idi ki, Cenevrə görüşündə Rusiya prezidenti Vladimir Putin Joe Biden-dən xahiş edib ki, Tixanovskayanı Amerikaya dəvət etməsin, mən onu qəbul etməsin. Belə bir fikirlər var idi. Düzdür, bu rəsmi məlumat deyil, amma Rusiya mətbuatında belə bir məlumatlar var idi ki, ictimai liderləri, ictimai xadimlər, siyasətçilər bu fikri səsləndirirlər ki, Tixanovskayanın Vaşinqtona yolu bağlanıb. Çünki Vladimir Putin mən şəxsən bunu Joe Biden-dən xahiş edib. Ancaq Joe Biden-in bütün bu söz-söhbətə baxmayaraq xanım Tixanovskayanı Vaşinqtona dəvət etməsi, çox yüksək səviyyədə qəbul etməsi onu göstərir ki, Amerika Birləşmiş Ştatları öz dəyərlərindən geri çəkilmək, öz prinsiplərindən geri çəkilmək niyyətində deyil. Və xüsusilə də xanım Tixanovskaya ilə görüş zamanı Joe Biden-in səsləndirdiyi fikir ki, dünyada demokratiya ilə avtoritarizmin qorunda bir mübarizə gedir və Amerika Birləşmiş Ştatları şəxsən prezident kimi Joe Biden demokratiya uğrunda mübarizə aparan qüvvələrin yanındadır. Bu, bütün bəşəriyyətə, bütün dünyaya verilmiş çox önəmli mesajdır və hesab edirəm ki, Azərbaycan cəmiyyəti də, Azərbaycan hakimiyyəti də bu mesajı düzgün oxumalıdır. Çünki bunu bir mənalı görmək olar ki, Belarusun demokratiləşməsinə çox az müddət qalır. Mənim ehtimalımda bir neçə aydan sonra Belarusda demokratiya keçid prosesi başlayacaq. Lukashenkanın diktaturası uzun müddət sürə bilməz. Lukashenkanın diktaturası devrildikdən sonra post-sovet məkanında demokratiləşmə növbəsi iki ölkəyə çatır. Mən üzr istəyirəm. Burada dayanaq. Niyə görə? Buna qədər olan məsələləri yəqin izləyicilərimiz üçün də maraqlı olacaq. Lukashenkonu bu ana qədər saxlayan qüvvə bəllidir. Bəli. Necə düşünürsünüz? Moskva, Kreml hakimiyyəti, Putin hakimiyyəti qaldığı bir şəraitdə Lukashenkonun başçılıq etdiyi ölkədə hər hansı bir demokratik islahatların olması nə qədər real görünür? Real görsəm mən. Çünki artıq Rusiyada, orada belə deyək ki, hakimiyyət dəyişikliyində artıq tərəddüdlü bir vəziyyətə keçib. Əgər bir il əvvəl Lukashenkonun əvəzlənməsində Rusiya maraqlı kimi görsənirdisə, artıq Rusiyanın mövqeyindən geri çəkildiyi aydın görsənir. Niyə? Çünki Belarus cəmiyyəti ötən bir ildə çox ciddi şəkildə dəyişibdir. Əgər bir il əvvəl Qazprombankın Belarus filialının müdiri Belarus prezidenti olmaq imkanlarına malik idisə, yəni birbaşa Rusiya bağlı olan şəxslərin Belarusda prezident olmaq imkanları mövcud idisə, artıq o imkanlar mövcud deyil. Bu günləri... Yəni, sosial bazanı itirdilər. Bəli, tamamilə. Rusiya, Lukashenkaya bir mənalı dəstək verməklə Belarus cəmiyyətini itirib.
eyni zamanda ötən bir ildə Belarus cəmiyyətində bir siyasi millətin formalaşması prosesi gedib və faktik olaraq o başa çatdı. Bilirsiniz ki, siyasi millət faktik olaraq dəqiq istiqaməti, dəqiq yönü, dəqiq fikirləri mövcud olan topluma deyilir. Bugünləri Belarus cəmiyyəti bilməyənli olan şəkildə dəyişmək, demokratikləşmək və qərbə inteqrasiya etmək yönünü seçibdir. Belarus cəmiyyətini bu yönündən döndürmək qeyri-mümkündür. Rusiya bunu görür. Digər tərəfdən, Rusiya çox gözəl anlayır ki, Belarusa təsir imkanları mövcud deyil. Əgər 10 il əvvəl, 5 il əvvəl iqtisadi təsir imkanları var isə, artıq o təsir imkanları azalır. Çünki Belarus artıq qeyri-neft sektorunun, belə deyək ki, xüsusilə IT sektorunun inkişafı ilə ciddi bir cəmiyyətdə təbəqə formalaşıb. Əvvəllər rəhəm bilirsiniz ki, Belarusun iqtisadiyyatı əsasən Rusiya yönümlüydü və Rusiya yönələn, Rusiya ixraz olunan malların istehsalının üzərində qurulmuşdu. Amma artıq bu dövr keçib. Artıq Rusiya həm o bazar olmaq imkanlarını itirir, digər tərəfdən də Belarusda artıq o köhnəlmiş sahələr ömrünü başa vurmaq üzrədir. Yeni sahələrlə rəqabət aparmaq imkanlarında deyil. Buna görə də bilirsiniz, çox gözəl bir ifadə var idi. Deyir, süngü ilə hakimiyyətə gələmək olar, amma süngünün üzərində oturmaq olmaz. Bu günləri Lukaşenko məhz o süngünün üzərində oturub. Onu hakimiyyətdə saxlayan Rus süngüsündən başqa ikinci heç bir faktor yoxdur. Və Rusiyanın yaxın perspektivdə, yaxın gələcəkdə durumu necə dəyərləndirir? Rusiyanın həm özündə, həm də post-sovet məkanına təsirlə bağlı mövqələrin itirməsi müşahidə olunur. Bilirsiniz ki, istənilən böyük dövlətlərin özünün belə deyək ki, təsir zonasına təsir etmək üçün əsas üç məqamı qeyd edirlər. Bunun birincisi güclü, yəni ordunun güclü olmasıdır. İkincisi güclü iqtisadiyyatdır. Üçüncüsü də cəlb edici ideologiya və yaxud da ki, cəlb edici imic. Rusiyanın ordusundan başqa qonşularına təsir edəcək heç bir faktoru yoxdur. Hətta bu günlər Ermənistana Rusiyanın hərbi təsirlərindən başqa heç bir təsiri qalmayıbdır. Yəni, artıq Rusiyada Ermənistan kimi bir ölkə üçün iqtisadi cəlb ediciliyini itirir. Məsələn, Azərbaycan? Azərbaycan üçün hətta 20 il bundan əvvəl iqtisadi cəlb ediciliyini itirir. Bilirsiniz ki, Azərbaycan özünün neft-qaz sərvətlərini qərb bazarlarını ixraz etməklə Rusiya artıq həmin zamandan Azərbaycan üçün iqtisadi cəlb ediciliyini itirib. Bizim bütün iqtisadi əlaqələrimiz qərbə yönəlib. Biz həm qərbə öz mallarımızı satırıq, həm də qərbdən müəyyən texnologiya, müəyyən malları alırıq. Faktik olaraq Rusiya-Azərbaycanın iqtisadi münasibətlərində heç bir ciddi önəmə malik deyil. Amma Rusiya-Azərbaycan hakimiyyətləri arasındakı münasibətlərin istiliyini hələ də görmək mümkündür, elə deyil? Təbii ki, o, bu hakimiyyətlərin eyni tipə aid olmasından irəli gəlir. Təbii ki, belə deyək ki, məsəl üçün, bu aidin görsənində Azərbaycan hakimiyyətinin, baxmayaraq ki, Azərbaycana çox yaxşı münasibəti olan Ukrayna var, ondan sonra Gürcistan var, onların rəhbərləri ilə münasibətləri Rusiya hakimiyyəti ilə eyni deyil. Çünki Ukraynada da, Gürcistanda da hakimiyyətlər zaman-zaman dəyişir. Və o dəyişən hakimiyyətlərlə Azərbaycan hakimiyyəti 20 illik bir hakimiyyətlə eyni münasibəti qura bilir. Çox maraqlı tendensiyadır. O bilir ki, Putin 20 il oradadır. Bundan sonra 2035-ə qədər də yerini möhkəmləndirib. Birdən qaldı o vaxta qədər. Bu, elə bundan münasibətləri davamlı edeyim ki, onlar onsuz da biri gedir, biri gəlir. Yəni, bu qədər sadə və bəsid, amma bu dövlətçilik ənənəsi, dövlət tərbiyəsi deyil, təbii ki. Rüfət bəy, bilirsiniz ki, dövlətlər arası münasibətləri əsaslandıran çox səbəblər olsa da, dövlət başçıları, liderlər arasında da ki, münasibətində öz rolu var. Amma, məsəl üçün, Azərbaycan hakimiyyəti Gürcistandakı siyasi liderlərinə münasibətini belə deyək ki, tam müəyyən etməmiş. Orada görürsünüz ki, hakimiyyət dəyişikliyi baş verir. Çünki orada əsas hakimiyyət baş nazirinin əlində cəmləşib, orada da tez-tez baş naziri dəyişirlər. Beləliklə də Azərbaycan hakimiyyəti Gürcistandakı liderlərinə faktik olaraq şəxsi münasibətlərini yüksək səviyyə çıxara bilmir. Biraz Saakaşvili 8 il olduğuna görə münasibət qura bilmiş. Bəli, Saakaşvili 8 il oldu və
Onda Gürcistan'da bilirsiniz ki, Prezident Usul İdarəsi idi, indikindən fərqli olaraq. Və Saakashvili də çox cəlbedici bir figuruydu. Həm istər Azərbaycana yönəlik siyasət baxımından, istərsə də Azərbaycanın qərbinə müəyyən məsələlərinin də iştirakı baxımından Azərbaycan hakimiyyəti üçün çox cəlbedici figuruydu. Saakashvili'dən sonra Gürcistan'da bizim üçün elə bir cəlbedici figur yoxdur. İstər Azərbaycan üçün birbaşa təsiri olan, istərsə də Azərbaycanın qərbinən hər hansısa bir vasitəsi missiyasını həyata keçirə bilən. Aydın. Xaqani Bey, ayaqları sizin sözünüzü kəstim. Mən istəyirəm elə oradan davam edək. Belarusiyada prosesi 1-2 aya Belarusda demokratik proseslərin təkan götürəcəyini iddia elədiniz. Mən bunu iddia edirəm. Nəyə görə? Çünki 1-2 aydan sonra yenidən bununla bağlı söhbətimiz olacaq sizlə. Amma hər halda siz ölkənin tanınmış politologlarındansınız. Əsaslanıb, araşdırıb demişsiniz bu sözü. Və Belarusdan sonra növbə 2 ölkəyə çatacaq dediniz. Mən istəyərəm söhbətimizi həmin məcrada davam edək. Hansı ölkələr? İlk öncə onu qeyd edim ki, nə üçün deyirəm ki, bir neçə aydan, ola bilər 2 aydan, ola bilər 1 aydan və yaxud 3 aydan sonra Belarusda proseslər niyə başlayacaq? Çünki tətbiq olunan sanksiyalar Belarus iqtisadiyyatını tamamilə iflic edəcək. Məsəl üçün, mənim hesablamalarıma görə ən yaxşı halda 2 ay. Ən yaxşı halda belə deyək ki, 3 ay Belarusun davam gətirmə imkanları var. Ondan sonra ölkədə çox ciddi sosial-iqtisadi problemlər baş qaldırayıq və Lukashenkonun belə deyək ki, hakimiyyətdə artıq silah gücünə, süngü gücünə qalması daha çətin olacaq. Yalnız xalqı kütləvi şəkildə gülləbəran etməklə bəlkə bir müddət hakimiyyətdə qala bilər. Əks halda Belarusda hakimiyyət dəyişikliyi qaçılmaz olayıq. O ki, qaldı Belarusdan sonra növbənin çatacağı ölkələr. Bilirsiniz ki, Belarus, Ukrayna, Moldova, Azərbaycan, Ermənistan, Gürcistan Avropa Birliyinin Şərq tərəfdaşlığı proqramına daxildir. Şərq tərəfdaşlığına daxil olan bu 6 postsovet respublikasının qeyd etdiyim kimi 4-ündə qismən azad cəmiyyətlər mövcuddur. Onlar qismən azad ölkələr hesab olunur və orada tamamilə azad ölkəyə çevrilmə, demokratikləşmə, daha da dərinləşməsi o istiqamətində proses gedir və qərb də bunu dəstəkləyir, bununla öz tövbəsini verir. Yəni, orada gedən prosesinlə bağlı qərbin heylə bir ciddi narazılığı yoxdur. Faktik olaraq orada belə bir deyək ki, üzən bir proses gedir. Cəmiyyətlər demokratikləşir, ölkələr demokratikləşir. Qalır iki ölkə, Belarus və Azərbaycan. Belarusda bu proses, bilirsiniz ki, qeyd etdiyimiz kimi, Lukashenkonun hakimiyyətinin devrilməsi ilə yeni bir mərhələyə keçəcək. Və faktik olaraq, Şərq tərəfdaşlığının daxil olan 6 ölkənin içərisində yalnız Azərbaycan tamamilə avtoritar ölkə, azad olmayan ölkə hesab olunur və bu uzun müddət davam edə bilməz. Yəni, Belarusun da demokratikləşməsindən sonra istər-istəməz, bizim istəyimizdən, bizim cəhdlərimizdən asılı olmayaraq növbə Azərbaycana çatacaq. Çünki 6 ölkənin içərisində yalnız Azərbaycan qeyri-azad ölkədir. Qeyd etdiyim ikinci ölkə isə Rusiyadır. Bilirsiniz ki, Rusiya Belarus, Ukrayna və Moldovanın qərb sərhədlərinə malikdir. Rusiyanın qərb sərhədləri boyunca avtoritar ölkənin qalmaması demokratiyanın dalğasının Rusiyanın sərhədlərinə çatması demək olar. Artıq, belə deyək ki, Moskvanın 1-2 kilometrliyində demokratik proseslər gedir və o qələbə qazanan kimi Moskvaya çox ciddi təsir edəcək. Belə deyək ki, Orta Asiya Respublikalarının və Cənubi Qafqazın Rusiya cəmiyyətinə təsiri tək Belarus cəmiyyəti qədər deyil. Çünki orada həm etnik, həm dini yaxınlıq var, bir neçə yüz illik tarixi birlik var. Eyni zamanda bunların hamısının eyni sivilizasiya məxsus olmasından gəlir. Bilirsiniz ki, Avropada, üzr istəyirəm, Rusiyada, Belarusda, Ukraynada, Moldovada Avropa ölkəsidir, Avropa xalqıdır. Yəni, Putin Rusiyanı nə qədər şərqə doğru çevirsə də, Rus xalqı Avropa xalqıdır, şərq xalqı deyil. Ona görə də onların sərhəddində olan Belarus, Moldova, Ukrayna kimi Avropa xalqlarının demokratikləşməsi istər-istəməz Rusiya cəmiyyətini təhdid edir və digər tərəfdə
Mən bir şey qeyd edim, izləyicilərin diqqətinə çatmaq istəyirəm ki, məsələn, bir çox mətbu orqanlarda, bir çox siyasətçilər Vladimir Putini dünyanın ən çox təsirə malik, ən güclü liderlərindən biri hesab edir. Amma həmin güclü lider tərəfdarlarını seçkiyə buraxmaqdan çəkinir. Hətta belə deyək ki, siyasi rəqibini deyil, ikinci, üçüncü dərəcəli liderləri belə seçkiyə buraxmaqdan çəkinir. Məlum olduğu kimi, Rusiyada Dövlət Dumasına seçkilər start götürür və demokratik düşərgəni təmsil edən onlarla şəxs seçki prosesindən kənarlaşdırlar. Bu, açıq aydın Vladimir Putinin özünü güvənməməsinin, özünü arxeyini hiss etməməsinin nəticəsidir ki, rəqiblərinin seçkidə özdə Dövlət Dumasına, parlament seçkilərində rəqabət aparmaqdan çəkinir. Çünki ortada Belarusun acı nümunəsi var. 25 ildən artıq hakimiyyətdə olan bir şəxslə evdəl bir qadının rəqabəti uzun illik hakimiyyətdə olan şəxsi məğlubiyyəti ilə nəticələndi. Bu, bütün dünyanı çox böyük bir şoka saldı, bəlkə sözün həqiqi mənasında. Çünki heç kəs, heç bir siyasi prosesdə olmayan, heç bir ictimai prosesdə yer almayan bir evdəl bir qadının, müəllimənin güclü bir diktatoru ağır məğlubiyyətə uğradacağını gözləmədi. Məlumatlara görə orada Lukashenko cəmi 3% səs alıbdı, real səslərdən gedir. Yəni, cəmiyyət faktik olaraq ondan imtina edib. Rusiyada da həmin proses gedir. Rusiyada da cəmiyyətin Putindən imtina dövrü prosesi başlayıb. Bu nə qədər çəkəcək, mən bunu deməkdə bir qədər tərəddüd edirəm. Çünki bu, bir çox faktorlardan asılıdır. Bunu tam, belə deyək ki, müəyyən etmək, dəqiq tarix göstərmək bir qədər çətindir. Amma bu, geri dönməz prosesdir. Mən çox istərdim ki, Azərbaycan cəmiyyəti bu prosesləri diqqətlə dəqiq oxusun. Azərbaycan hakimiyyəti də bu prosesləri diqqətlə dəqiq oxusun. Əgər biz bu prosesləri diqqətlə dəqiq oxuya bilməsək, bundan hara getdiyini dəqiq görə bilməsək, bizi çox ciddi problemlər gözləyə bilər. Mən istəmirəm ki, Azərbaycan hakimiyyəti də digər avtoritar rejimlərin taliyyəni yaşasın. Mən istərdim ki, Azərbaycan hakimiyyəti özü bu demokratik prosesləri başlatmaqla həm özü üçün, həm ölkə üçün belə deyək ki, demokratiya dinç keçidi təmin etsin. Əks halda bundan Azərbaycan cəmiyyəti də, Azərbaycan hakimiyyəti də böyük ziyan görəcək. Xaqan Bey, bayaq çox maraqlı bir fikir irəli sürülür. Əslində, bir statistika da var idi onun içərisində ki, Qazaxıstanda vəziyyət bizdən daha dinamikdir demokratikləşməyə doğru və Qazaxıstanda minlərlə gənc Avropa təhsili görüb və Qazaxıstanın siyasi, iqtisadi həyatında onların artıq yeri, rolu günü-gündən intensivləşməkdədir. Mən bir faktı müzakirə etmək istəyirəm ki, cəmiyyətdə demokratikləşməni təmin etməkdən ötürü Avropa təhsili, bu şeylər çox önəmlidir. Çox önəmlidir. Nəyə görə deyirəm? Azərbaycanda bu 2 gün öncə, 3 gün öncə dəqiq tarixi yadımdadır, hər halda ötən həftəyə aiddir. Bilirsiniz, Azərbaycan Dövlət Neft Şirkətinin bir sədri var, bəli, prezidenti, bəli, 12 vice-prezidenti bəli var, 12 vice-prezidentin arasında 4 köməkçisi var və s. və s. Yəni, büdcə parmar edilir də, açıq-aşı. Onlardan dördünü ölkə prezidenti vəzifəsindən çıxarmışdı. Yəni, ölkə prezidentinin səlahiyyətində olamaz. İnsanlar da sevinirdi ki, baxın, prezident gördü ki, burada çoxdur. Amma son günlərdə iki, səhv etmirəmsə, o da Avropa təhsili görmüş, yeni vice-prezidentlər təyin olub. Nə dəyişir Azərbaycanda, tutaq ki, Avropa təhsili görmüş insanları gətirir vəzifəyə? Təəssüf ki, Azərbaycanda hakimiyyətə gətirilən, yəni faktik olaraq onlar hakimiyyətin siyasi, belə deyək ki, rəyinin, siyasi kursunun müəyyən olmasında iştirak etməyən texniki rol aldıqları üçün o şəxslərinin prosesə heç bir təsiri yox. Onların içərisində çox dəyərli adamlar var. Həqiqi mənanda mənim çox dəyər verdiyim şəxslər var ki, bugünləri Azərbaycan hakimiyyəti onlardan bu və digər şəkildə fərd olaraq güclü, dəyərli, yaxşı qadırdılar, amma sistemin gürovudur. Çox yaxşı bir, belə deyək ki, təhsil alıblar, müəyyən bir həyat təcrübəsi keçiblər. Mən o gənclərin hər birinin çox yüksək qiymətləndirirəm. Amma təəssüf ki, onların içərisində olduqları hakimiyyətin idarə etməsi də yanlışdır. Yanlış idarə etmənin içərisində doğru qadı, doğru iş görə bilmək.
Yəni, faktik olaraq onlar Azərbaycan hakimiyyətinin heç bir siyasi qərarına təsir edə bilməyən şəxslər. Onların üzərinə əsasən, belə deyək ki, icraçılıq qoyulub ki, alınan qərarları daha yüksək səviyyədə icra etmək. Və yaxud da ki, belə deyək ki, artıq Azərbaycana çox sayılı ölkələrdən gəlirlərdən, dünya ölkələrindən, qərbdən insanlar gəlir, onlarla eyni dildə danışa bilər, onları belə deyək ki, razı sala biləcək, onları qanun edə biləcək şəxslərin olması Azərbaycan hakimiyyəti məcbur edir ki, o cürə kadrlardan istifadə etsin. Amma bu demək deyil ki, Azərbaycan cəmiyyətindəki bütün potensial həmin şəxslərdən ibarətdir. Onlar Azərbaycan cəmiyyətinin dəyərli kəsmi olsa da, Azərbaycan cəmiyyətinin tamı deyil. Digər tərəfdən, Qazaxıstandakı proses fərqlidir. Qazaxıstanda həmin şəxslər, o Avropada, Yaponiyada, Cənubi Koreyada, Çində təhsil almış şəxslər özləri proses yaradırlar. Özləri iqtisadi layihələri ilə, siyasi təşəbbüsləri ilə, ictimai fikirləri ilə cəmiyyətdə yeni proses yaradırlar. Məsəl üçün, bir məsələni deyim də, bizim izləyicilərimiz özləri də bunu araşdıra bilərlər. Bu günlər heç kəs Azərbaycanda bir dənə rəsmi milyonerin adını çəkə bilməz. Bəli. Baxmayaraq ki, 30 illik bir müstəqillik dövrü var, güya ki, azad bazar iqtisadiyyatının mövzudu olduğu bir ölkədə yaşayırıq və belə bir ölkədə rəsmi milyonerlərin, rəsmi zənginlərin olması təbii hal olardı. Ancaq bu günləri Azərbaycanda bir nəfər çıxıb deyə bilmir ki, ay xalqım, mənim 100 milyon sərvətim var və yaxud da ki, 500 milyon sərvətim var. Sərvətinin miqdarını açıqlamaqdan insanlar çəkinir. Ancaq Qazaxıstanda yüzlərlə şəxs var ki, sərvətlərini rəsmən açıqlayırlar ki, mənim 30 milyon, 60 milyon, 100 milyon, 700 milyon sərvətim var. Bundan böyük əksəriyyəti gənclərdir, yəni 25-40 yaş arasında olan insanlardır. Onlar Avropada təhsil alıb qayıtdıqdan sonra startaplar yaradıblar və o startapların böyük əksəriyyəti qərbdə, dünyanın da dünyanın işgüzar təbəqəsi tərəfindən diqqətlə izlənilən, əməkdaşlıq edilən startaplardır. Məsəl üçün, bu günlər heç kəs mənə Azərbaycanda beynəlxalq işgüzar dairələrin ciddi tərəfdaş kimi baxdığı bir startapın adını çəkə bilməz. Amma mən Qazaxıstanda ondan heç startapın adını çəkə bilərəm ki, Cənubi Koreya, Yaponiya, Amerika, Avropa ölkələri həmin startaplarla çox ciddi əməkdaşlıq edirlər. Təsadüf deyil ki, Belarusdan qaçan mütəxəssislərin böyük əksəriyyəti üzünü Qazaxıstana çevirmişdi. Onlar deyirdilər ki, orada fəaliyyət üçün çox yaxşı mühit var və yüksək əmək haqqı var. Yəni, bu sevindirici xəbərdir. Şübhəsiz ki, Qazaxıstan da bizə dost qardaş bir ölkədir. Baxmayaraq ki, son aylarda Rusiyanın bəzi avanturist siyasətçiləri Qazaxıstanın da ərazi iddiası irəli sürmüşdülər. Hər halda bu özü də başqa bir mövzunun, başqa bir verilişin mövzusudur. Sonda mən bir şey də sizdən soruşmaq istəyirəm. Ötən həftələrdə siz qeyd etmişdiniz ki, Lukaşenko beynəlxalq məhkəmədə cəzalandırılacaq. Bilirsiniz, belə bir təşəbbüsünə Amerika kongresmenləri çıxış ediblər ki, Lukaşenkanın beynəlxalq məhkəmədə mühakiməsi təmin edilsin. Beynəlxalq məhkəmələrin formalaşmasının iki yolu vardır. Biri bunu Birləşmiş Millətlər Təhlükəsizlik Şurasının qərarı ilə yaradılır. Digər isə ölkələr arası müqavilələrlə yaradılır. Bilirsiniz ki, istər Nürnberg məhkəməsi, istərsə də Yaponiyanın mühakimə etmiş məhkəmə bir neçə ölkənin, Sovet İttifaqı, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və Fransanın təsis etdikləri məhkəmə idi. Yəni, o BMT-nin egidası altında yaradılmamışdı. Bir neçə ölkə onu yaratmışdı. İndi də bir neçə ölkə Lukaşenkanı mühakimə edəcək məhkəməni təsis edə bilər. Və burada ən önəmli məsələ ondan ibarətdir ki, dünya ictimaiyyəti Belarus xalqının təmsilçisi kimi xanım Svetlana Tixanovskayanı tanıyır. Və xanım Svetlana Tixanovskayanın çağırışı imzası ilə və qərb ölkələrinin imzası ilə həmin məhkəmə qurula bilər. İndi o məhkəməyə Lukaşenkonun ölüsünü və yaxud dirisini aparıb çıxaracaqlar, onu dəqiq söyləmək mümkün deyil. Amma istənilən halda onu həmin məhkəmədə mühakimə etmək olar və cəzalandırmaq olar. İndi o cəzanı rəsmi həyata necə keçirəcəklər, o bir qədər qeyri-məyyəndir. Amma adamı mühakimə etmək və məhkum etmək olar. Ondan sonra onu artıq, belə deyək ki, qalacaq, yatacaq yeri olmayacaq. Hər halda bu özü də
dünyanın ən son diktatorları üçün, avtoritar rejimler üçün bir əcəl zəngidir. Hemingway'in əsərində olduğu kimi bir əcəl zəngidir, bir həyəcan təbilidir. Ayılın, belə idarə etmək olmaz. Nə vaxta qədər? Süngünün üzərində oturaraq idarə etmək olmaz. Olmaz. Təbii, bu müəyyən müddət olar, amma davamlı olmaz. Əziz izləyicilər, bugün hörmətli politologumuz Xaqani Cəfərli ilə Passovet məkanındakı durumu dəyərləndirdik. Pozitiv xəbərlər də var, xüsusilə Qazaxıstanla bağlı, Özbəkistanla bağlı. Burada mən düşünürəm ki, açar ölkə Azərbaycan olacaq. Azərbaycan şərqin açar ölkəsidir. Şərqin əslində mən yəni Azərbaycan xalqına mənsub olduğum üçün, xalqımı sevdiyim üçün demirəm. Bu həqiqət olduğu üçün deyirəm. Yəni mən Türkiyədə və başqa ölkələrdə müzakirələrdə olanda hər kəs etiraf edir ki, Azərbaycan xalqı şərqin mədəniyyətcə, kültürcə ən üstün xalqıdır. Azərbaycan xalqından şərqdə üstün kültürcə, mədəniyyətcə, elmcə heç bir xalq yoxdur. Azərbaycan təkcə cümhuriyyətin yaranması deyil. Bir çox sahələrdəki ilk yeniliklər Azərbaycan xalqı tərəfindən edilir. Azərbaycan xalqı müstəsna bir xalqdır. Sadəcə olaraq, bu müstəsna olaraq xalqın özü bilmir, amma onun düşmənləri bunu çox yaxşı bilir və buna görə də Azərbaycan xalqının əl qolunu bağlayırlar ki, Azərbaycan xalqı özünün potensialını reallaşdırmaz. Reallaşdıracağı anda İstər Türk dünyasında, istər müsəlman dünyasında proseslər yenidən başlayacaq. Çox təşəkkürlər Xaqani bəy. Elə bir pozitiv notlarla da bugünkü verilişimi sona çatdırırıq. Xaqani bəy, təxminən 45 dəqiqədən artıq bərabər olduq. Passovet məkanını dəyərləndirdik. Özbəkistan və Qazaxıstanla bağlı pozitiv xəbərlər var. Hətta Belarusla bağlı da Xaqani bəyin açıqladığı mövqe çox pozitivdir ki, bir dəfəlik bu diktaturaların sonunu görə bilək biz yaşadığımız əsrdə. Və yenə də Azərbaycan. Bizim istədiyimiz Azərbaycan insanının Azərbaycanda haqq etdiyi şəkildə yaşamasıdır. Elə o diləklə də bugünkü verilişimizi sona çatdırırıq. Sağ olun, sağ olun. Qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Təşəkkürlər, Xaqani. Sağ olun.